Hakimiyyəti xarici agentlər haqqında qanun layihəsinin qəbuluna etiraz edənlərə qarşı güc tətbiq etməkdən çəkinməyə çağırıram. Bunu Gürcüstan prezidenti Salom Zurabişvili bəyan edib. Bu onları qeyri-rəsmi Rusiya yönlü qüvvə olmadıqlarını nümayiş etdirmək üçün son şansdır. Bu onların Avropa yönlü olmağın boş sözlər deyil, məqsədləri olduğunu göstərmək üçün son şansdır. Hər cür güc tətbiq etməkdən çəkinsinlər. Mənim onlara burada müraciətim budur deyə Salom Zurabişvili bildirib. Qeyd edək ki, son bir neçə gündür xarici agentlər haqqında qanunun qəbulu ilə bağlı Gürcüstanın paytaxtı Tbilisidə etiraz aksiyaları keçirilir. Etirazçılar qanunun ləğvini istəyirlər. Qanuna əsasən, qeyri-kommersiya hüquqi şəxsləri və kütləvi informasiya vasitələri gəlirlərinin 20%-dən çoxu xaricdən gəlirsə, xarici agent statusu alacaqlar. Belə təşkilatlardan xarici agent kimi qeydiyyatdan keçmələri tələb olunacaq və imtina edildikdə onlar cərimə olunacaqlar. Onlardan hər il öz xərcləri barədə hesabat tələb olunacaq.